Təəssüf ki, son sutka ərzində bir neçə ailə daxili cinayət hadisəsi baş verib. Onlardan biri paytaxtda qeydə alınıb. Ata iki az yaşlı övladını bıçaqlayıb, onlardan biri dünyasına dəyişib. Dəhşətli hadisə daha dəqiq Suraxanı rayonunun Binə qəsəbəsində qeydə alınıb. Qətlin təfərrüatlarını Səbinə Həsənova danışacaq. Hadisə axşam saatlarında qarşısında dayandığımız bu evdə baş verib. Ata öz iki az yaşlı övladına bıçaqla xəsarət yetirib, daha sonra isə qaçaraq ərazidən uzaqlaşıb. Qaçaraq bu əraziyə gəlir, daha sonra isə əlindəki şüşəni sındırır və özünə xəsarət yetirir. Üç övladı olan 50 yaşlı Rıza Eyyubov əvvəlcə 10 yaşlı oğlu Əliyə keçici alətindən çoxsaylı xəsarət yetirib. Daha sonra isə 4 yaşlı Teymuru uçaqlayıb. Həmin vaxt digər 11 yaşlı oğlu qaçaraq qonşulardan kömək istəyib. Uşaq dedi ki, atam deyir, pişkan yandırdı ki, döşəntinə. Deyir, qardaşım durdu, keçirdi. Deyir, atam onu sağına vurdu. Vuranda mən qaçdım. Bu qaçıb, o bilə yatmışım. Sonra o birini vurub. Körpəni vurub, 4 yaşında. Getdim evdən, dəsmalı gətdim, oğlanlar bastı bunun burasına, ağcıyana. Buradan da qan tökülürdü, böyrdən də qan tökülürdü. Amma ya, sağ idi də həmin? Sağ idi, hə, çığırdı ki, məni qutarın, məni əlində bir ki, məni qutarın. Demə, qardaşına nə? Dedi, qardaşım içərdədir, yaralıdır. Yaralı deyəndə hamı cümdü içəriyə, qaçdı içəriyə, getdi ki, nə? O birində bıçağına vırıblar, nə gündə də gətmişik bura, uşağı gətmiş, onu da dəsmalı gətmişik, atmışik bura, qan bunu götürür. Güdə baxdı ki, kişi yanı, üzr istəyirəm. At baltanda çıxdı, belə getdi. Belə gedəndə mən cümdüm, həyətə ağacı götdüm. Ki, cəmatı cümar. Mən ağacı götürən deməndə bu qaça-qaça getdi. Gidi içəri ki, biri də içəridə 5 yaş olan uşaq. İçəridə yetim qanın içində bunu mən götürəmədim, yürəyib götürəmədim. Qonşu gəldi, götürdü, qoyduq ora. Uşaqlar qaçmaq istəyib deyib, əli polda sürüyüb, düyü gətiribdi. Divarlar qandır hamısı. Sonra gidi içəri, bir dənə qoşdu ki, ev yanır, ev yanır. Evi su söndürdü elədi, sonra baxır ki, burada qazı açıbdır ki, boğulsun uşaqlar. Qonşuların sözlərinə görə Eyyubovlar həmin evdə uzun müddətdir ki, kirayədə yaşayırmışlar. Ailədə yalnız uşaqların anası işləyib. Elə o da hadisə baş verən vaxt işdə olub. Həmin vaxt ama yoldaş evdə olub? Yoldaş yox, yoldaşı gecdə işləyir. Yetim uşaq saxlayır, kirayə 200 mapul verir, 400 mapul maaş var, kirayə azad, bu da işləmir. Gündə də içirdi, içmirdi, araq içmirdi, ispit. Aptekdən alırdı 90 qəpik axı. Alırdı 90 qəpikləri, pul var, o gedib 5 materi araqlı. Qəpik-qəpik yığırdı. Özü yox, özü işləmirdi, özü elə, bax elə dəmir yığırdı, belə keymə yığırdı, satırdı. Elə belə deyəndə gedib bir gün belə 10 qapının qapısında işləyərdi, amma yox, işləmirdi, işə çıxmırdı. Amma ey, bol oturardı, bax gündə də oturdu, yenə də oturdu, dedim, baxla, yenə içib oturur burada. Amma uşaqlar belə yeşinlərdi, uşaqlarını da çox istəyirdi. Qəpəz otar, belə gedir, keymə yar, gətirdi, yedi, dedi, özü pişirdi, düşürdü, gedir, su gətirdi uşaqlarına da. 10 yaşlı Əli hadisə yerində həyatını itirsə də, 4 yaşlı Teymur və atası Sabunçu tibb mərkəzinə aparılıb. Həkimlərin səyinə baxmayaraq qətli törədən Rıza Eyyubov belə tibb müəssisəsində ölüb. Hazırda az yaşlının müalicəsi xəstəxana şəraitində davam etdirilir. 50 yaşındakı xəstə qarında 6 ədəd dəyərcəkəsi alət yaralanması və multiple abrazyonlar, laserasyonlarla bərabər xəstəxanamıza başlayıb. Bütün müdaxilələrə baxmayaraq əməliyyat masasında həyat keçinmişdir. Uşaqda isə hər iki döş qəfəsi, qarın boşluğu və bel nahiyəsinə olmaq üzrə hər biri də daxili nüfusədən yaralar mövcud idi. Əməliyyat olunmuş, hal-hazırda cərrahi profili reanimasiya şöbəsində təqibinə davam etdirilməkdədir. Vəziyyəti ağır stabil olaraq dəyərləndirilməkdədir. Faktla bağlı Suraxanı rayon prokurorluğunda cinayət məcəlləsinin xüsusi amansızlıqla və köməksiz vəziyyətdə qəsdən adam öldürmə, öldürməyə cəhd və digər maddələri ilə cinayət işi başlanaraq ibtidai istintaq aparılır. Səbinə Həsənova, Vasif Miradəmoğlu, ARB Xəbər.